Azərbaycanın Xarici İşlər Naziri ilə Rusiyanın Xarici İşlər Naziri arasında görüş başa çatıb. Artıq Ermənistan və Rusiya Xarici İşlər Nazirlərinin görüşü başlayıb. Yəqin ki, az sonra üç tərəfli görüş də keçirlər. Ümumiyyətlə, az əvvəl həm Ceyhun Bayramovun, həm Sergey Lavrovun açıqlamaları oldu qısa. Bu istiqamətdə dinlədiniz. İlkin ehtimallar nədir? Bugünkü görüş necə başa çata bilər və ayın 25-i liderlər səviyyəsində görüş olarsa, bu, o görüşə hansı formada hazırlıq kimi hesab edilə bilər? İki tərəfli görüşdə əlbəttə ki, Azərbaycan-Rusiya münasibətləri, bir də Azərbaycan-Ermənistan arasında sülh müqaviləsinin mətninin razılaşdırılması məsələsi müzakirə predmeti olub. Və burada bilirsiniz ki, Rusiyanın marağında olan məsələ əlbəttə ki, Şimal-Cənub dəhlizi ilə bilavasitə əlaqəlidir. Çünki bilirsiniz ki, Rusiya-İran arasında Rəşt-Astara dəmir yolunun çəkilməsi ilə bağlı konkret artıq müqavilə də imzalanıb. Və bu kontekstdə bugün bu məsələlərə yeganə əngəl ola biləcək məsələ Azərbaycan-İran arasında olan münasibətlərin gərginliyidir. Ona görə də bu məsələdə əsas körpü rolunu oynayacaq Azərbaycanın razılığı olmadan Rusiya-İran arasında hər hansı bir anlaşma o qədər də əhəmiyyət daşımır. Düşünürəm ki, bu məsələ müzakirə predmeti olub. Yəqin ki, Rusiya-İran-Azərbaycan arasında bir növ vasitəçilik etmək üçün bəlkə öz təkliflərini də verə bilər. Çünki Rusiya bugün bu müstəvini gərginliyə deyil, ən azından anlaşmaya yönəlik və özünün əhəmiyyətini artırmağa daha çox meyilli olduğu hiss olunur. İkinci məsələ, əlbəttə ki, burada bir şeyi diqqətdən qaçırmaq lazım deyil. Bu görüşün anlamı və məqsədi olmalıdır. Rusiya nə istəyir? Doğrudur, burada əsas predmet sülh müqaviləsi mətninin razılaşdırılmasıdır və bu mətni Rusiya hazırlamayıb, bu mətni Azərbaycan hazırlayıb və 4 dəfə tərəflər arasında korrektə olunaraq təqdim olunub və sənəd Vaşinqton və Brüsseldən sonra indiki vəziyyətə gətirilir. Və belə olduğu təqdirdə Rusiyanın bu çərçivədə özünün rolunu xüsusi vurğulamaqla özünün bəzi geosiyasi maraqlarını təmin etmək istəyir. Bunun üçün nə etmək lazımdır? Bunun üçün yenidən bu prosesi 10 noyabr sənədi çərçivəsinə qaytarmaq lazımdır. Xatirinizdədirsə, Vaşinqton və Brüssel görüşləri öncəsi Rusiya Xarici İşlər Nazirinin sözçüsü Maria Zaxarova, eyni zamanda Prezident Putinin köməkçisi Peskov dəfələrlə vurğuluyurdu ki, kim nə edir etsin, hansı platformada danışıqlar aparılsın, əsas hüquqi baza. 10 noyabr sənədidir. Ancaq 10 noyabr sənədində Azərbaycan-Ermənistan arasında sülh mətni, sülh sazişinin imzalanması məsələsi qeyd olunmur. 10 noyabr sənədi daha çox Qarabağ məsələsinə köklənib və bu xüsusda Rusiya qoşunları məhz bu xüsusda Qarabağa gəlib və yerləşib. Ona görə də əgər 10 noyabr sənədi çərçivəsinə yenidən prosesləri Rusiya qayıtmaq istəyirsə, onda Rusiya buyurub 10 noyabr sənədinin müddəalarını yerinə yetirməyə çalışmalıdır. Baxın, 10 noyabr sənədinin birinci müddiasından başqa, yəni atəşkəs və Rus qoşunlarının ildırım sürətli Qarabağa gəlib yerləşməsindən başqa, heç bir müddua yerinə yetirilməyir. Bu nə deməkdir? Bu deməkdir ki, bu sənəd işlək deyil və işlək olmayan bir sənədi yenidən işlək bir mexanizmə çevirmək üçün ortada ciddi siyasi iradə olmalıdır. Konkret təkliflər olmalıdır. İlk növbədə Qarabağ probleminin həll olunması üçün buna əngəl olan səbəblər aradan qaldırılmalıdır. Səbəb nədir? Səbəb dördüncü müddəadır. Erməni qoşunlarının qalıqları, hərbiçi terrorçu ünsürlər, ermənilər, hələ də terrorçu ünsürlər Qarabağda qalır. Eyni zamanda hələ də idarə etmədə quldur separat rejim mövcuddur və onlar Qarabağda yaşayan ermənilərin Azərbaycana inteqrasiyasına imkan vermirlər.
Rusya burada barmağını nəinki tərpətmək istəmir. Əksinə, fikir verirsinizsə, separatçıları bəsləməklə, müxtəlif yollarla, Ruben Vardanyanı emisar kimi göndərməklə və əngəlləyici faktor olaraq istifadə etməklə, eyni zamanda Artunyandan istifadə etməklə və paralel olaraq fikir verirsinizsə, son zamanlar yenidən separat rejimin bu terrorçu, hərbiçi ünsürlərinin mövqeləri arasında silah daşıma hadisələrini biz görürük. Və çox təəssüf ki, dördüncü müddəanı nəinki Rusiya yerinə yetirmir. Ayrıca bu qanunsuz birləşmələri bir də bəsləyərək onların silahla təhcizatını müşayiət edir. Bu, sənədin köbut şəkildə Rusiya tərəfindən pozulması deməkdir. Baxın, Zəngəzur dəhlizi sənəddə göstərildiyi kimi yerinə yetirildi mi? Yetirilmədi. Yəni, dəhliz statusunda Rusiya bunu nəinki aça bilmədi, eyni zamanda Rusiya Federal Təhlükəsizlik Federal Xidməti sayəsində sərhəd qoşunları səviyyəsində nəzarəti də təmin edə bilmədi. Bilirsiniz ki, Brüsseldə bir şifahi razılaşma var və bu ərazilər Ermənistanın yurisdiksiyasında olacaq ki, burada da dövlət infrastrukturları Ermənistana məxsus olacaq. Ayrıca bütün bu prosesin həyata keçirilməsi beynəlxalq gömrük təşkilatına tapışırılıb və bu tərəflər arasında razılaşdırılıb. Bugünkü görüşdə Rusiya 10 noyabr sənədinə qayıtmaqla bu müddəanın həyata keçirilməsinə çalışacaq. Əvvəlcə nazirlər səviyyəsində, əgər bu mümkün olarsa, sonra dövlət başçıları səviyyəsində bu prosesi irəliyə daşımaq istəyəcək. İkinci bir məsələ, bilirsiniz ki, Rusiyanın sərhəd məsələsində də oynaya biləcəyi rol var. Əvvəla sərhəddir. Hərbi toqquşmalar kontekstində bir də sərhədlərin müəyyənləşməsi, xəritədə delimitasiyanın mümkün olması üçün Rusiya Müdafiə Nazirliyinin baş qərargahında mövcud olan xəritələr var və bunlar əsas baza olaraq götürülür. Bu kontekstdə Rusiya bu xüsusda da rol almaq istəyir. Bir də Qarabağ məsələsi var və burada da Rusiyanın istəyi nədən ibarətdir? Rusiya əgər Azərbaycanla Qarabağda yaşayan erməni əhalisi arasında danışıqlar baş tutacaqsa, Rusiya bunu Rusiyanın Qarabağda olan hərbi kontingentinin komandallığının nəzarətində onların bilavasitə təşəbbüsü ilə keçirməsini istəyir ki, nəzarət yenə də Rusiyanın əlində olsun. Buna nail ola biləcəkmi? Düşünürəm ki, ola bilməyəcək. Ona görə də bugünkü Xarici İşlər Nazirlərinin görüşlərindən mənim elə bir ciddi gözləntim yoxdur. Niyə? Əgər sual olarsa, mən bunu daha da aça bilərəm. O zaman elə verə, niyə gözləntiniz böyük deyil? Bilirsiniz, burada məsələ çox mürəkkəbdir və çox ciddi həm Ermənistan, həm də Ermənistana havadarlıq edən bəzi qüvvələrin birgə koordinasiyası ilə ortada ciddi bir hilə var. Baxın, Azərbaycana bir tərəfdən Brüsseldə ərazisinin rəqəmlərlə ifadəsi, yəni 86,6 min kvadrat kilometr ərazinin Ermənistan tərəfindən tanınması bəyan edilir. Bu deməkdir ki, həm Azərbaycanın işğalda olan 8 kəndi və Qarabağda daxil Ermənistan bu əraziləri tanıyır. Bundan sonra atılacaq addımlar bəllidir. Ermənistan atırmı? Atmır. Fikir verin. Rekyavikdə Nikol Paşinyanın çıxışına baxın. Nikol Paşinyan tələb edir ki, təcili olaraq beynəlxalq birlik, fakt araşdırıcı missiya həm Qarabağa, həm də Laçın yolunu göndərməlidir və bu məsələlər bilavasitə legitim beynəlxalq birliyin nəzarəti altında həyata keçirilməlidir. Ayrıca Bakı və Xankəndini müstəqil subyekt olaraq təqdim etməklə bu beynəlxalq mexanizmlərin nəzarəti altında aparılmasını istəyir. Bu nə deməkdir? Bu deməkdir ki, bir tərəfdən müəyyən mənada Azərbaycanı bu prosesə təşviq etməklə digər tərəfdən Qarabağ probleminin birdəfəlik həllinə imkan vermirlər. Bunu təkcə Ermənistan eləmir. Bunu Amerika Birləşmiş Ştatları, Fransa, Avropa Birliyi, eyni zamanda Rusiya. Çünki Qarabağ probleminin birdəfəlik həlli bu dünya güclərinin Azərbaycanda təsir imkanlarını sıfıra indirərdi. İkinci bir məsələyə baxın.
en büyük hile neden ibarettir? Son hərbi təxribatların kökündə duran bilirsiz nədir? Əksər siyaset şunaslar bunu danışıqlar prosesinin pozulması üçün bəhani olarak hesab edirlər. Bu belə deyil. Bu qətiyyən belə deyil. Bunu kökündə bilirsiz nə durur? Ermənistan hər dəfə bu hərbi təxribatları törədir və son Brüssel öncəsi bu hərbi təxribatdan sonra Nikol Paşinyan nə dedi? Dedi ki, bu hərbi toqquşmaya rəğmən biz Brüssel danışıqlarında iştirak edəcəyik.